bir dövlət müəssisələrinin satışı da Azərbaycanda bu məmur oliqarxların, hakim ailənin və eyni zamanda insatçı şirkətlərin, Paşa Holdingin və digərlərin maraqları çərçivəsində həyata keçiriləcək və bu Azərbaycanda hal-hazırda dövlətə məxsus olan əmlakın yaxın zamanlarda belə deyim ki, dövlətin yüksək vəzifəli siyasi elitası tərəfindən mənimsənilməsi prosesinin başlaması deməkdir. Kifayət qədər korrusiya faktları var. Bu korrusiya faktları göstərir ki, korrusiya ilə mübarizə görüntü xarakteri daşıyır. Qiymətlər artırıldı, bilirsiniz, bu yaxınlarda həm benzinin, həm də dizel yanacağının bir qiyməti. Bəlli oldu ki, bu da korporativ maraqdan, SOKAR-ın maraqları çərçivəsində həyata keçirilmiş bir tədbirdir. Yəni, təsəvvür edin, indi Azərbaycan prezidenti öz iqtisadçılarına güvənir, amma bu günləri öz iqtisadçıları o qiymətin artımını normal şəkildə isə əsaslandıra bilmədilər, argumentləşdirə bilmədilər. Onların göstərdiyi əsaslardan biri ondan ibarət idi ki, SOKAR-ın 2022-2023-cü illərdə demək, benzinin və dizel yanacağının Avropa standartına keçirilməsi ilə bağlı xərcləri artır və indi onlar qərara gəliblər ki, keyfiyyətsiz benzini indidən qaldırsınlar ki, gələcəkdə artan xərcləri əhali indidən qarşılasın. Yəni, bu nə deməkdir? Bu birbaşa SOKAR-ın korporativ maraqlarına uyğun olaraq qərarlar deməkdir. Halbuki dövlət ayrı-ayrı şirkətlərin korporativ maraqları çərçivəsində vətəndaşın xərclərinin artırılmasına yol verməli deyil. Dövlətin əsas funksiyası bundan ibarətdir. Amma bugün Azərbaycanda onun əksini görürük. Baxmayaraq ki, kifayət qədər Azərbaycanda həyata keçirilməsi mümkün olan tədbirlər var, onları bir gün içərisində də həyata keçirmək mümkündür. Ölkənin büdcəsini əlavə xərclərlə yükləyiblər, bir rasional xərclər var və ölkə büdcəsində təsəvvür edin ki, dövlət aparatı o qədər şişibdir ki, bütün büdcə xərclərinin təxminən 15%-nə qədər dövlət aparatının saxlanması və dövlət borcları xərcləri təşkil edir və ölkədə prezidentin öz icra strukturu var, aparatı var, köməkçiləri var, vitse prezidentin öz icra strukturu var, aparatı var, köməkçiləri var. Baş nazirin özünün icra strukturu var, aparatı var, köməkçiləri var. Bir dənə nümunə göstərsinlər ki, dünyada hansısa bir ölkə var ki, həmin o üç institut paralel iştirak edir və paralel işləyir və paralel dövlət büdcəsindən vəsait alır. Heç bir ölkədə bu hallar baş vermir. Azərbaycanda bunu bilə-bilə illərlə də davam etdirirlər. Bayaq da SOKAR özü bir tərəfdən benzinin, dizel yanacağının qiymətinin qaldırılması ilə xərclərini ödəmək istəyir, amma SOKAR-ın əvvəl də demişəm, bir daha təkrar edirəm ki, 12 dənə vitse prezidenti var. Biri birinci prezidentdir, o birisi isə birinci vitse prezidentdir, o birisi isə 11 dənə də vitse prezidentləri var. Hərəsinin bir 5-10 dənə köməkçisi var, müşavirləri var. Təsəvvür edin ki, nə bu da böyük elə bizim o benzinə, dizel yanacağına və digər yanacaq sülki materiallarına xərclədiyimiz vəsaitlər SOKAR-da deyək ki, idarə etmə aparatını, şişman bir idarə etmə aparatını saxlanmasına yönəlib. Və bunlar dizel yanacağını 33% qaldırırlar, düşünmürlər ki, kənd sərvatında nələr baş verir. Çünki onu başqa bir variantla, subsidiya ilə, deyək ki, korrupsiya şərait yaradan bir əlavə dövlət tədbiri ilə istəyirlər ki, kompensasiya eləsinlər dövlət büdcəsindən kənd sərvatı istehsalçılarına subsidiyanı çox alsınlar. Halbuki subsidiya həmişə rüşvət və korrupsiya mənbəyinə çevrilibdir. Və mən demək istəyirəm ki, yəni iqtisadiyyatda dəyişiləcək kifayət qədər istiqamətlər var. Təəssüf olsun ki, bütün bunları bilə-bilə və biz tərəfindən bunlar səsləndirilə-səsləndirilə Azərbaycan hakimiyyəti alternativ fikirləri, prezident İlham Əliyev şəxsən alternativ fikirləri inkar eləyir və tənqidi fikirlərə demək olar ki, qulaq asmır. Hətta tənqidçilərə susmağa, danışmamağa, özünün təbirincə desək, dilini qarnına qoymağa çağırır və bu prezidentə yaraşan bir yanaşma deyil, bu ara sözləridir. Bu sözlər prezidentin dilində olmalı deyil, dövlət müzakirələrində səslənməli deyil. Bu sözlər təbii ki, heç bir prezidentə və yaxud da dövlət məmuruna, hətta mən deyərdim ki, nəinki dövlətin başçısına, heç icra başçısına, yerli icra başçısına hörmət gətirmir. İndiki halda bu baş verənlərdən sadəcə olaraq təəssüfləndiyimizi bildiririk. Mən iqtisadçılara da müraciət elədim yeri gəlmişkən ki, birgə mövqə qoyaq və bundan bağlı prezidenti öz etirazımızı bildirək və eyni zamanda prezidentdən tələb eləyək ki, bu iqtisadçılara qarşı qoyduğu mövqəyə görə üzr istəsin, çünki deyilən söz həqiqətən üzrxahlıq tələb eləyir, amma təəssüflər olsun ki, bizim bu istiqamətdə digər iqtisadçıların birgə mövqeyini nümayiş etdirmək imkanımız yoxdur. Düzdür, hələ yekunlaşmayan proses, müzakirələr davam eləyir. Əgər birgə mövqə olacaqsa, bu mövqəni mən təkrar olaraq da iqtisadçıların görüşündə də səsləndirəcəm. Amma bunun iqtisadçılara ünvanlanmasının bir səbəbi də ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti hesab edir ki, siyasi sahədə bütün məsələləri həll edibdir.
Çünki siyasi partiyaların əksəriyyəti bilirsiniz ki, artıq o Prezident Əliyevin dediyi kimi dialoq müstəvisinə gətirilibdir. Onlarla bu istiqamətdə müəyyən razılaşmalar var, öhdəliklər var. Kiməsə ofis lazımdır, ofis verirlər. Kimə pul lazımdır, pul verirlər. Kimin xəstəsi var, onu xəstəxanaya yerləşdirirlər. Kimin xaricdə müalicə olmağa ehtiyacı var, onu göndərirlər, xaricdə müalicə alsın. Yəni, bütün bunlarla hesab edirlər ki, siyasi məsələləri həll eləyiblər, ona görə keçiblər iqtisadi məsələlərə və ona görə də hədəfə iqtisadçılar çıxıbdır. Çünki bu iş yəqin ki, Azərbaycan hakimiyyətinin təbirincə desək, mərhələ-mərhələ həyata keçirilir və çox güman ki, artıq düşünürlər ki, baş verənlər iqtisadi sahədə daha çox qıcıq yaradır onlar üçün, daha çox narahatlıq yaradır. Ona görə də mən düşünürəm ki, hədəfdə iqtisadçılardır, nəinki siyasətçilər. Və hətta ki, müharibə dövründə ölkə başçısı İlham Əliyevin Paşinyanın ünvanına səsləndirdiyi bu elə bu kimi ara sözlərdən xalqın bir qisminin bu sözlər onların xoşuna gəldiyi üçün və İlham Əliyev də bunu bildiyi üçün bəlkə də yenidən davam elətdirir. Amma hər halda müxalifətçilər, tənqidi iqtisadçılar erməni səviyyəsinə qoyulmalı deyirlər. Yəni, fərqli mövqe davranış sərgiləməlidir ölkə başçısı olaraq. Dəyərli həmvətənlər, YouTube üzərindən bizi artıq 4000-dən çox insan izləyir, amma 1900 nəfər bəyənimi xahiş edirəm. Yeni qoşulanlar yayımızı bəyənsinlər ki, izləyənlərin sayı da artsın. Çünki burada müzakirə olanlar Dövlət Televiziyasında olunmur. Buyurun, Qubat bəy. Mən bir şey əlavə eləmək istəyirdim ki, bu son müşavirədə Prezident Əliyevin dedikləri onu göstərdi ki, əgər belə yanaşma olubsa, çünki Paşinyanla bağlı görünür ki, siyasi texnologlar, onun köməkçiləri müəyyən bir ifadələrin işlənməsini məsləhət görmüşlər və o həqiqətən Azərbaycan ictimaiyyətində yaxşı qarşılanmışdı. Çünki Paşinyan bizim düşmən ölkənin rəhbəridir və o müəyyən sözlərə dillər əzbərinə çevrilmişdi və çox böyük ehtimalla siz dediyiniz yanaşma da var bu işin içində. Yəni ki, İlham Əliyevə deyiblər ki, siz bu ifadələrdən istifadə edin və bu ictimaiyyətdə də yaxşı rəğbət qazanarsınız. Amma uğurlu olmadı. Çox ictimaiyyət bunu çox ciddi şəkildə belə deyim ki, inkar elədi və çox pis qarşıladı. Bu ölkədə korrupsiyadan danışırıq, biz ölkədə rüşvət xorluqdan, iqtisadi monopoliyadan danışırıq, sosial durumdan danışırıq və danışıqlarımız da hamısı farklara əsaslanır. Azərbaycan prezidentini görünüb qızıqlandıran hansısa bir hallar var və mən şəxsən düşünürəm ki, 2021-ci il üçün proqnozlaşdırılan büdcə əsaslandırılmamış büdcədir, kəsiri çoxdur və indiyə qədər Azərbaycan büdcəsi o qədər böyük kəsirlə proqnozlaşdırılmayıb. Bütün bunlar da onu deməyə əsas verir ki, həqiqətən Azərbaycanda kifayət qədər problemlər var, həm də ki, bu problemləri biz törükdə ümumdaxili məhsulun azalmasında görürük, əhalinin gəlirlərinin azalmasında görürük, əhalinin xərclərinin artmasında görürük. Bu problemləri həm də ölkəyə cəlb edilmiş xarici investisiyalarda görürük. Çünki diqqət yetirsək, məsələn, mən müqayisə eləmək istəyərdim. Son 5 ildə Azərbaycana xarici investisiyalar 6,8 milyard dollardan 2,9 milyard dollara qədər azalıbdır. Söhbət faktdan gedir. Fakt ondan ibarətdir ki, ölkədə kifayət qədər Azərbaycan vətəndaşları xaricə gedirlər iş dalınca, qazanç dalınca. Azərbaycan sahibkarları Azərbaycandan vəsaitlərini çıxarırlar. Çünki Azərbaycanda sahibkarlıq mühiti yaxşı olsaydı, elə Azərbaycanda sərmayə eləyib qazanardılar. Eyni zamanda bildiyiniz kimi Azərbaycandan kənarda iş axtaranların sayı ildən ilə artır. Yəni bu iqtisadiyyatda vəziyyət yaxşıdırsa, nədən bu proseslər gedir? Digər bir tərəfdən indi bizi dinləyənlər də var, onların sayı da az deyil. Hər kəs geçsin özünün soyucusunu açsın və görsün ki, onun həyatı necə dəyişibdir. 5 il bundan əvvəl necə idi, indi necədir. Soyucusunda sabah yeməyi üçün və yaxud da yaxın bir neçə gün ərzində öz ehtiyaclarını qarşılamaq üçün söhbət ərzaq ehtiyaclarla gedir. Nələr var, nələr çatışmır. Yəni, bunu qiymətləndirmək çətin bir şey deyil. Bunu qiymətləndirmək Azərbaycan xalqının öz əlindədir və Azərbaycan xalqı onun güzəranının dolanışının necə olduğunu dəyərləndirməkdə heç bir çətinliyə malik deyil. Çünki onu hər gün hiss edir. Pandemiya dövründə bilirsiniz, ciddi problemlər yarandı. Çünki bizim pul qazananların əksəriyyəti evinə, ailəsinə gündəlik olaraq vəsait gətirirdilər və günəmüz iş yerləri demək olar ki, bağlanıbdır. Hal-hazırda insanlar SMS-lə 3 saat çıxmaq məcburiyyətindədirlər. Heç kəs düşünmür ki, o ailəsini nə ilə dolandırır, o ailəsinə necə xidmət edir. Pandemiya dövründə ciddi problemlərimizi səhiyyədə gördük, təhsildə gördük. Məsələn,
təhsil indi onlayn dərslər keçirlər. Mənim də tanıdığım ailələr var, onların övladları var. Soruşuram, çox belə keyfiyyətsiz, ümumiyyətlə formal olaraq bu təhsil demək mümkündürsə aparılır. Yalnız və yalnız kimlərsə gedirsə müəllim yanına, yəni onlayn dərs ondan götürərsə keyfiyyətli bir təhsil ala bilir. Amma məktəblərdə, universitetlərdə verilən təhsilin səviyyəsi əhəmiyyətli dərəcədə pisləşibdir. Çox təəssüf olsun ki, Azərbaycan cəmiyyəti digər problemlərlə o qədər yüklənibdir ki, təhsil probleminə o qədər də diqqət yetirmir. Və yaxud da səhiyyədəki problemlər, bilirsiniz ki, pandemiya dövründə çox ciddi səhiyyənin biz çətinliklərini gördük. Dərmanların qiyməti birdən-birə bahalaşdı, qara bazarda satışa çıxartdılar. Eyni zamanda xəstəxanalara xəstələrin sayının çoxaldığı bir dövrdə xəstəni yerləşdirmək üçün müəyyən ödənişlər tələb olunurdu. Yəni, bütün bunlar hamısı Azərbaycan xalqının bildiyi və Azərbaycan xalqının gözünün qabağında baş verən hadisələrdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.